Rüstəm İsmailbəyli Səməd Vurğun heykəlinin qarşısında taksi gözləyən zaman polis əməkdaşı ona yaxınlaşıb və SMS icazəsini yoxlayıb. İcazənin vaxtından 7 dəqiqə keçdiyinə görə polis onun cərimələnəcəyini deyib. Amma yerində protokol tərtib olunmayıb, o Nəsimi rayon 22-ci polis bölməsinə gətirilib. Mən bir kameraya saldılar, bir barmaqlıqlı bir yerə saldılar və qapını bağladılar. Mən də dedim ki, bəs belə bir praktika yoxdur, niyə belə bir praktika işlədirsiniz? Dedi, sonra üstündə 200 manat pul var, dedim ki, yoxdur. Dedi, onda 200 manat ya evdən gələcək, ya da biz sənə kart nömrəsi verəcək, həmin kartı yükləniləcək, yoxsa sənə buradan bıraxmayacaq. Mən də bir neçə dəfə bildirdim ki, məndə hazırda 200 manat ödəyəcək nə üstündə, nə də evində pul var ki, kimsə getirib ödəsin. Onlar məhəl qoymadılar və mənə təxminən 1 saat həmin otaqda, kamerada gözlətdilər. Yalnız təxminən 1 saat ərzində mən bir neçə dəfə artıq təkid eləyəndə ki, mən bu pulu onsuz da ödəyə bilməyəcəm. Onda onlar mənə dedilər ki, indi get, protokolu götür, indi get, sabah səhər tezdən mütləq gəl ödə, əks təqdirdə evində maskalılar gələcək və səndən cərimə o cür alınacaq. Sosial şəbəkədə başına gələnləri yazandan sonra Rüstəmi Bakı Şəhər Baş Polis İdarəsinə çağırıblar. Şikayət etdiyi polis əməkdaşlarının kimliyinin təyin olunması üçün ona suallar veriblər. Müraciətdən 17 gün keçsə də, araşdırmanın nəticəsi barədə Rüstəmə heç bir məlumat verilməyib. Onlar mənə bildirdilər ki, mənim başıma gələn təsadüfi bir haldır və normalda belə bir praktika tətbiq olunmur. Polislərin bizdən yerində cərimə almaq hüququ yoxdur və belə bir şey olmamalıdır. Gənc fəal Rəbiyə Məmmədova sosial şəbəkədə paylaşım edərək 17 yaşlı Aynur Ağayevanın SMS icazəsi olsa da onun Nəsimi rayon 22-ci polis bölməsinə aparıldığını yazıb. Polis bölməsində yeniyetməni nəzarətə salmaq istəyiblər. Bölmədə bildiriblər ki, nəzarətdə qalacaq. Sonda isə 1 saat saxlayıb 200 manat cərimə edib buraxıblar. Onu qeyd edim ki, saxlandığı andan Ağayeva Aynurun yetkinlik yaşına çatmadığı polis tərəfindən bilinib. Vəkil Cavad Cavadov bildirir ki, polisin hərəkəti qanunsuzdur. İnzibati Xətalar Məcəlləsinin 150.1-ci bəndi ilə vətəndaş cəriməni 30 gün müddətində ödəməlidir. Burada həmin qərarın yerində icrasını tələb etmək, cərmənin yerində tələb etmək, buna görə müəyyən təhdid edicidə hərəkətlər etmək, şəxsi polis bölməsinə aparmaqla təhdid etmək və yaxud ora aparmaq bu qanunsuzdur. Belə hallar varsa, vətəndaşlar aidiyyatı qurumlara müraciət edilməlidir. Və burada artıq polis başqa deməli vəzifə səlahiyyətlərin aşma elementləri də vardır. Yəni prokurorluğa müraciət olunarsa orada da müəyyən araşdırma aparıla bilər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov deyir ki, polis əməkdaşları şikayətçilər barəsində qanuni tədbir görüb. Cərimənin ödənilməsi üçün qanunla 30 gün vaxt verilməli olduğunu bildirəndə Ehsan Zahidov telefonu qapadıb. Bu işə nəzarət edən polis əməkdaşları tərəfindən haqlı olaraq saxlanılırlar və barələrində qanuna müvafiq tədbirlər görülüb. Rüstəm İsmailbəyli deyir ki, polislər cəzalandırılmasa məhkəməyə müraciət edəcək. Azərbaycanda tətbiq olunan sərt karantin qaydalarına görə 14 dekabrdan bəri SMS icazəsi ilə küçəyə çıxmaq mümkündür. Bu icazə sistemi 18 yanvara kimi davam edəcək.